Dostu. Bir de gözle. Nene yaxşıdır. Hə, Gülsüm nene yaxşıdır. Mən dedim gəlin Nuşiyədə həm səhər biraz qoxmuşdu. Söhbət eləyim onunla. Yaxşı. İndi ki belə oldu, mən bilirəm nə edəcəm. Səhər açılan kimi gedib Süleymana deyəcəm ki, Kənanın otağında olan qonaq mən idi. Sərnişan xala. Yaxşı Nuş abi, yaxşı. Bunun saxladığı kırçanaya bax. Min dəfə demişəm, axşam çağı mənim üçün kırçana saxla. Bəh, bəh, bəh. Bunun dadı başqa cür olur. Demək, 100 manat dünənki küçədən qalma gəlir. 50 manat bugünkü yarı küçədən. Bunların üstünə gəlirik, 2 həftəlik gəlirik. Buradan mən 50 faizimi götürüm. Yerdə də qaldı Rızanın yetimlərinin 50%-i. Əyini mən bu qədər pulu aparım, xalxa verim. Nədir iş bilmişəm. Şimdi mənim canım çıxır burada, canım. Fərhad da məndən 50% yetim payı tutur.
Senin bu alçağın nömrəsini rədd edim geçsin. Ayqıl, sən hələ özüvə gəlməmsən. Bəsdir də, Aynüşü. Nə olmaq sənə? Dünyanın axırı deyil ki, oldu bitti də. Nə bitti Sevinç? Heç nə bitməyib. Hər şey hələ qabaqdadır. Nə hələ qabaqdadır, Aynüşü? Nə kitab dilində danışsın? Olmayan ədəbiyyat müəlliməsi sənə pis təsir edib, hə? Sevinç, zarafat eləməyə deyə çağım yoxdur. Nüşü, məncə sən təcrübə aşağı düşməlisən. Niyə? Mən aşağı niyə düşməliyəm? Ay qız, bütün günü girmişsən otağa, özübə qapanmışsan. Bir çıx çölə, dünyadan xəbərin olsun. Özübə də gəl. Yəqin Gülsüm nənə də yuxudan durub. Düz deyirsən, Sevinç. Gedə. Yaxşı. Gözde, belə bir məsəl var. Əvvəl tamam, sonra kəlam. Amma gəlin biz bu qaydanı pozaq. Əvvəl söhbətimizi eləyək, sonra oturub müştanlıqla çörəyimizi yiyərik. Etiraz eləyən yoxdur ki. Siz necə məsləhət bilirsiniz, Süleyman müəllim? Kənan, sən? Mən də elə həkim deyənlər razıyam. Natiq, səndən soruşmağa yəqin ki, ehtiyac yoxdur. Niyə, papa? Mənə nə olub ki, adam deyiləm mən? Sən niyə itiraz edirsən? Deyirsən, əvvəl yeməyimizi ye. Mən ümumiyyətlə təklif edirəm ki... Təklif edirəm ki... Kənan bəy... Geçsin. Natiq. Onu bura mən çağırmışam. Niyə, papa? Başa düşmürəm, sən oğlun Kənan bəydi, yoxsa Natiq? Sən onu bura çağırmışsan ki, mənim dəl olduğumu göstərəsən ona. Ümumiyyətlə, sənin nə məqsədin var? Natiq, bəsdir! Süleyman müəllim, siz əsəbləşməyin, Natiq düz deyir. Mən keçib... Ümmüz aldı göz deyərəm. Mən geçsəm yaxşıdır. Hə, hə, hə. Sən geçsən yaxşıdır. Buyur. Nənə. Sən heç nəyə görə narahat olma. İnşallah hər şey yaxşı olacaq. İnşallah, nənə qurban. İnşallah. Ay Zənişan, nə olub, ey? Niyə həyəcanlısın? Elə bil, iynə üstə gəzirsən. İynə üstə gəzirsən nədir, ey? İynə üstə gəzirsən nədir? Ayağımın altı elə bil, yanır, ey, yanır. Dərdimi də heç kimə deyə bilmirəm. Müşək, gəl otur. Gəl otur nənənin yanında. Hara baxıram, başım hərlənir. Dostu, doğrudan nə olub sənə? Nəsə, biraz həyəcanlısan. Nənə daha yaxşıdır. Qafıram təndirxanada, Rəşiddə işdə. Biz də hamımız şükür Allaha sağ-salamadıq. Hə, o səhərki söhbətdə yaddan çıxarın, geçsin. Belə dostu sənə qurban olsun, qurban olsun, ay Fərfad. Sən bilmirsən, mənim bu balaca ürəyim var, sirlə dolu deyir, doludur. Yığılıb qalıb burada, danışa bilmirəm, danışa bilmirəm. Zərnişan, sən elə danışa bilmirsən, biblə danışdın. Danışmağa başlasan, mən gərək burdan köçəm. Mənim ürəyim sıxılır. Gedin biraz uzanın.
Ha, get, get. Get, biraz uzanarsan, telefonla da oynayarsan. Yeri, fikrin dağılar. Get. Nuş abi, biz danışmalıyıq. Kenan? Sen benim otamda ne edirsin? Ay Zənişan, ne olur? Belə bir istərsən, həyacanlısan. Nəsə olub bala? Heç heç nə olmub. Biraz narahat ama narahat. Dostu, biz də görürük ki, bayağı da narahatsan. Ama elə belə narahat olmaq olmur axı. Yəqin bir səbəb var. Deyə bəlkə bir köməyimiz dəydi. Yox, heç bir şey yoxdur. Dostu, heyran sənə. Belə yorğun ama, səhər gedirəm təndirxanaya, başımı sallama təndirin içine, akşam çıxardıram, gəlirəm bura. Belə beynim yorğun deyə, beynim. Beynin yorğundur, gedi yat da. Aa, yox ha, yatmay olmaz. Niyə? Qafırı gözdürəm, mənə iş tapışırıb, onun cavabını verməliyəm. Nə iş? Heç bir söz var idi, onu deməliydim. Gelin, ben mətbəxi yığışdırım. Nənə, mən də gedim Zənişan xalaya köməyini. Get bala, get. Bəs kömək eləyəcəkdin, hə? Elə də. Qəsdən dedim. Sənə sözüm var. Mənə? Sənin mənə nə sözün olacaq, ya? Tayımsan, tuşumsan, nəyimsən sən mənim? Mənim sənin boydun oğlum var, ya? Yox, ya? Sən heç onun tayı da deyilsən. Qulaq as. Mən sənin üçün gülçün deyil ama. Sənin oğluva da. Ərvi də qatlayıb verərəm qoltuğa. Hı? Aman Allah, o sənsən, eləyərsən. Əlindən gələr. Mən güya bilmirəm sənə nə olub. Nə olub ki mənə? Sənin niyə belə həyəcanlı olduğunu, Nüşabənin otağından çıxanda niyə belə olduğunu, hamısını bilirəm. Zərnişan xala, hamısını. Hı. Yalan deyirsən. Mən heç kimi heç nə deməmişim. Sən hardan bilərsən? Güya bilmirsən mən Nüşabə ilə Rəfiqəyə. Özü deyib mənə. Nuşu sənə deyib ki, mən onun telefon danışığına qulaq asmışam, hamısını eşitmişəm. Əlbəttə. İndi sən deyirsən ki, Nuşu sənə deyib ki, o kə... Kənan. Sənlə deyil, hə? Mən sənlə danışmaq üçün gəlmişdim. Telefonu niyə götürmüşsən? Sənə zəng gəlirdi. Çıx mənim otağımdan. Tez ol.
səni bir yol buralısan, ay Nuşu. Nuşu bizim hamımızın papağını soxdu yerə. Bura bax, sən necə rəfiqəsən ki, onu düz yola gətirmişsən, hə? Niyə ona demirsən ki, o kənandı, nədir, sənə alandı, hə? O çətçi qızını ala. Ay Zərnişan xala, inansan min dəfə demişəm ona. Min dəfə. Amma öz bildiyini eləyir də. Elə öz bildiyin elədi ki, dili qısadır da oğlanın yanında. Adam o boydanı qələt eləyər, hə? Ay Zərnişan xala, qələti birdir, ikidir ki bəyə. Hansını deyirsən sən? Ay qız, belə axırıncı qələtdən danışıram da. Getdi qaldı xalxın oğlunun evində. Bütün millət dedi ki, Nuşu qaçıb. Sakit, sakit. Dediklərim burada qalsın. Başa düşdün? Nə sənin yanında söhbət olubsa, hamısını burada saxlay Zərnişan xala. Bir də Nuşabədən eşitdikləri heç kim edəmə, bildin? Ay qız, qafır bilsə ki, mən bilirəm, ona heç nə demirəm. Öldürər ey məni, başımı kəsər. Qafır əmin nəinki səni, hamısını öldürər. Aa, hamısı niyə? Onlar nə eləyib ki, onlar da öldürsün? Heç nə eləməyiblər. Sadəcə, qafır əmin Nuşabəni öldürmək istəyəndə, hamı Nuşabənin müdafiəsinə qalxacaq. Qafır əmi də məcbur qalıb, hamını öldürəcək. Qafırı tutarlar ki? Əlbəttə tutarlar. Rəşid, canbala, bəs Rəşid nə olar? Hə, bax, o Rəşidin özündən asılıdır. Rəşid əgər Nuşabənin müdafiəsində qalxsa, Qafır əmi onu öldürəcək. Yox əgər, Qafır əminin tərəfini tutsa, onda polis onu tutacaq. Elə şey olar, hə? Bebli millətin yası qırılacaq, yası tutulacaq. Nə var, nə var? Nuşu Kənanla danışı, başı qorunlarına. Bax, bunu düz deyirsən. Görürsən, Zərnişan xala, bütün bunlara sən səbəb olacaqsan. Çünki xəbərçisən. Yox, ay qız, bunu demək olar. Belə cəhənnəm olsun, Kənan da, Nuşu da. Özləri bilər, nəyimizə lazım? Ay, sağ ol, Zərnişan xala. Mən səni belə də bilirdim. Bilirdim ki, sən cəmaatın qırılmasını istəməzsin. Yəqin Qafır əminin tutulmasındır. Yox, yox, ay qız. Hələ məlum deyil, Qafır Nuşunu öldürəcək, ya Fərhad gəlib Qafırı öldürəcək. Yox, Qafırı bir şey olsa ölərəm, mən. Allah eləməz. Bax belə, ona görə də bizim danışdığımız aramızda qalmalıdır. Heç kimə, heç nə demə. Yox, vallah, billah, Qafırın canı üçün heç kimə, heç nə deməyəcəm. Əssalam. Düz deyir də, nəyimə lazım deyir, başları qarınlarına. Cəhənnəmə görə. Doktor, görürsünüz də, necə agresiv olub. Axır zamanlar hətta mənim özümə qarşı da münasibəti dəyişib. Köbutluq eləyir, sözə baxmır, boşa düşürəm. Əsəbləri körlanıb. Amma bu qıraqdan baxanlar üçün ataya qarşı hörmətsizlik kimi görünür. Sən də şişirtmə də, papa. Nə vaxt sənə hörmətsizlik eləmişəm, mən? Bura bax, ümumiyyətlə bunu sənə kim deyib ki? Göstər mənə, gedim adamın canını alın. Ya görürsünüz? Qələt verir. Can alana bax. Doktor, bunun üstündə qarışqa gəzəndə əli ilə itələmir ki, ölər yazıqdır. Üfürür o yana geçsin. Can alana bax. Natiq, mən səni başa düşürəm. Sən özünə sığışdırmırsan ki, ata səni psixiatra göstərir. Bu tam normal, adi bir şeydir. Avropada insanlar könüllü sürətdə, mütəmadi olaraq psixiatrın qəbuluna gedir, məsləhət alır. Mən həmişə deyirəm də, biz bu barədə Avropalardan çox geridə qalmışıq. Komplekslərimiz imkan vermir. Avropa, Avropa salmasan, hə? Bura bax. Eynək, visil. Gözləri var, mənə yaxşı-yaxşı bax. Bax, bax. Bax. Gör, mən Avropalılara oxşayıram, hə? Natiq! Bir dəqiqə deyəm, baba. Bura bax. Sən bizim o kənddə təzə satan Zeqonun nəvəsi deyilsən, hə? İki gün dəlixanada işləyib, indi Avropalı olmuşsan sən. Uşaqlanım sən ən üçün, hə? Natiq, Natiq, bırak onu! Sən özünü dəlxanaya bastıraram, bildin? Natiq, Natiq, bırak onu! Eşittin!
Lənət şeytana. Çıx bayra. Papa. Dedim çıx bayra. Yeri vaxtı özüm deyim. Hansı yeri? Haçan. Sen burada ne inirsen? Geldi de bu zevzeh yine. Yemeğe gelmişsense yemeğe bir sipariş ver. Yok hele böyle gelmişsense dur rədd ol, çık git buradan. Natik. Ya belə eləyək. Bugün nə mən səni görmüşəm, nə də sən məni görmüşsən. Yaxşı? Çıx gedişinlə məşğul. Əsəblə oynama. Batıq telefonu ver bura. Nə? Bəs sizin xəbərim yoxdur. Kimdir bu? Batıq telefonu ver bura. Əvvəl de, sonra verəcəm. Deyirəm, telefonu ver bura da. Ver bura telefonu. Ver bura. Mənə bax. Bu yumruğu görürsən. Sənə elə qoyaram mıx kimi girersən yerə. Əsəbimlə oynama. Belə olmaz. Doktor, xahiş edirəm, əyləşin. Görürsünüz ki, xəstədir də. Siz onu başa düşməlisiniz. Siz də başa düşmədiniz. Day, nə oldu bu? Belə olmaz. Mən hər bir şeyə soyuq başla yanaşan adamım. Amma belə təhqirə dözmək asan deyil. O gün camatın yanında siz. İndi oğlunuz. Mən də özümə görə bir şəxsiyyətim axı. Doktor, mən sizdən üzr istədim. Lazımdır, Natiqin yerinə də üzr istəyirəm. Xahiş edirəm, getməyin, əyləşin. Lənət şeytana. Beş o. Gəl. İcazə olasın Ömər. Gəl görürüm. Salda adam çoxdur ki. Belə də biraz var. Yəni demək istəyirəm, afçantların hamısı məşğuldur. Sən açandan yemək daşıyan olmuşsan. Özü də formasız. Belə paltarla yemək daşıyırlar. Müəllim, gördüm yemək hazırdır. Dedim gətirim, yubanmasın. Gətirmişsən, sağ ol. Amma ged öz işinlə məşğul ol. Mən sənə tapışmışdım. Başa düşdüm. Əlindəkini qoy, çıx bayraq. Oldu, Seyhan. Yaş olsun. Demək, Süleyman sənə ilk açıq zərbəsini vurdu. Bu ona baha başa gələcək, görərsə aslan mənim. Mən bunun əvəzini mütləq çıxacam. Sakitləş, yanım. Sən indi soyuq başla fikirləşib hərəkət eləməlisən. Bu dəqiqə onun restoranına gedirəm. Qətiyyən belə şey eləmək, işitsən məni. Qətiyyən olmaz. Əksinə, özünü elə göstər ki, güya heç bu işin elədiyindən xəbərin yoxdur. Səhər get yanına, de, gül, danış. Amma arada deyinən ki, bəs sənə qarşı burada bir hərəkət olur. Başa düşmədim. Mən indi gedim Süleymanla Süleymana şikayət edeyim. Elə bu söhbətin duzu bundadır da. Doktor, mən belə görürəm, Natiq öz xoşu ilə müalicə almaq istəməyəcək. Ona görə xahiş edirəm, əgər sizdə başqa sakitləşdirici dərman varsa verin, mən arada onun çayına yeməyini atım. Olur.
sabah size çatdırarım. Ama xahiş edirəm, əks təsir göstərməsin, ziyansız olsun. Arxayın ol. Qaldı kızın məsələsi. Deyirəm, Allah eləməmiş, birdən gəlib gəlini evdə yoxlasalar, sizin verdiyiniz kağızla onun durumu üst-üstə düşməsə, biz vəziyyətdən necə çıxarıq? Siz kesən dəfə dediniz ki, gəlindi, ayıbdı, heç kim görməsin, eşitməsin. Mən də siz deyənlərə görə o kağızı hazırladım. Amma indi bir də deyirəm, siz onu heç olmasa bir dəfə mənimlə görüşdürün. Onu başa salın ki, bu vacibdir. Telefon nömrəmi verin. Qoyulab özü mənimlə əlaqə saxlasın. Eşidirəm. Süleyman müəllim, mühəndis gəlib burada AQ salıb. Biz onun əşyalarını siz deyən kimi çıxardıb qoymuşduq kənara. O da gəlib görüb konteynerə girə bilmir. Üstəlik əşyalar da çöldə dəlli eləyir. Ona deyin ki, getməsə polis çağıracaqsınız. Mühafizə ara baxır. Ölüb, bir şey eləsin də. Mühafizəçini döyüb müəllim. Nə? Yerə soxum o mühafizənin boynu ki, onu mühəndis döyür. Elə yaxşı eləyib döyüb. Yeri dediğim kimi de elə. Getməsə polis çağırır. Nə polis? Başın xarabdır. Getməsə mənə zəng eləyərsən. Vəssalam. Allah sizi mənə çox görməsin, bala. Sən də bizə nənə. Sən də nənə. Sabahınız xeyir. Sabahınız xeyir. Sabahın xeyir, nənə qurban. Gəl, gəl sən də otur. Nuş olsun. Sabahın xeyir. Süfrəni Fərhadla mən bəzəmişəm. Gör, bəyənirsən. Hə, qəşəkdir. Ah, üç nəfərliyi hazırlamışa süfrəni. Bağışla. Dayım, mən gətirim qap sənin üçün. Narahat olma, onsuz da məktəbə gedirəm. Yaxşı, hələlik, mən gedim. Xoş getdin, qızım. Afərin. Nərgizlə bu cürlə xoş danışmağım çox xoşuma gəldi. O Səlimin qızın deyirsən, bir ot deyə, alov deyə düşüb o evə. Bir az keçsə, Nərgiz müəlliməyə min şükür deyəcək. Amma özü bilməsin. Qorxuram ki, bilsə qəbul eləməz. Sizi bir hara qoy sənətlər. De görün Nüşabənin aramızda nə var? Mən neynirəm? Yazıq qız, Natiqi az idi, hələ bir də... Çıxdı burda. Mən burdayam, sizi gözləyirəm. Siz haradasınız? Gəlirəm, çatıram 5 dəqiqə. Bir də səbir olun da. Çox gözləyə bilməyəcəyəm. Biraz tez gəlin. Nüşabə, Nüşabə, sən mən ziblə salmasan əl çəkən deyilsən də.